Bakıda çox mərtəbəli binada yanğın olub. Hadisə Qaraçuxur qəsəbəsi Yusif Eyvazov küçəsində yerləşən binada baş verib. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadası cəlb edilib. İlkin araşdırmadan sonra yanğının binanın 6-cı mərtəbəsinin pilyəkən qəfəsində baş verdiyi məlum olub. Alovun qarşısı qısa müddətdə alınıb, 6 bina sakini təhlükəsiz əraziyə təxliyə edilib. Yanğın zamanı binanın içərisindəki məişət tullantıları yararsız hala düşüb. Bina və mənzillər alovdan mühafizə olunub.